danışacaq. Bəli, gəlin ehtiyatı əldən verməyək. Ehtiyatlı ol, həyatından olma. Baçaq həftə vağzalında hansı maraqlı aksiya keçirdib izləyək. Elə bir maşını gözləmləyirlər, keçidin özü olsun. Maşını çatanda girirlər keçidə, ya qeyri bir yerdən yolu bilsən, gözləmədə qaçırlar yolun ortasına. Elə bu sürücünün dediyi kimi çox vaxt sərnişinlər sürücünü dayanacaqdan kənarda saxlamağa məcbur edirlər. Bəzən də sərnişin məsuliyyətsizliyi ağır qəzaları qaçılmaz edir. günə isə Baş Dövlət Yol Polisi İdarəsinin və Bakı Benavafaq Avtovağzal Kompleksinin əməkdaşları avtovağzalda sürücülərin və sərnişinlərin təhlükəsizliyi, həyat və sağlamlıqlarının qorunması məqsədi ilə Növbəti maarifləndirici aksiya keçirildi. Bütün mümkün e, qanuni tədbirlərdən vasitələrdən istifadə etməklə sərnişinlərin onlara etibar etmiş e, sərnişinlərə mənzil başına sağ-salamat çatdırmaqdır. Aksiyada sürücü və sərnişinlərə balaca məktəblilərin hazırladığı bukletlər paylanıldı. Sərnişinlər bizə qarşı diqqətsizdir. Bunu sərnişinlərin çoxuna paylamaq lazımdır. Kədalardan xahiş edərdim ki Çoxu qulağına telefonun narışdığını dağ və heç baxmır. Ancaqsa getdik yerdə bir-birin həmin piyada keçilən geri qayıdır. Bu telefonları çox istifadə edirik və ıı, bu bizə bir qədər məlumatlanmağa kömək etsə də, amma onun ıı, maşın sürərkən istifadə etməyə və yaxud da yol keçərkən istifadə etmək birbaşa həm özümüzün, həm də digər insanların həyatı üçün olduqca təhlükə ıı, daşıyır. Məlumat üçün bildirək ki, bu kimi reydlərin və aksiyaların keçirilməsində məqsəd hər gün baş verən yol qəzalarının sayını azaltmaqdır.